Tovuzun sərhəd kəndlərindən biri olan Ağdam kəndində gərginliyi davam edir. Kanalımıza göndərilən video görüntüdə bildirilir ki, düşmən tərəf kiçik çaplı və iri çaplı silahlardan istifadə edərək mövqelərimizi atəşə tutur. Vətəndaş əlavə edir ki, mərmilər evlərə ciddi ziyan vurur. İnsanların həyatı üçün təhlükə yaradır. Lakin sakinlərin dədə-baba yurdlarını tərk etmək niyyəti yoxdur. Ağdam kəndində bu iyul hadisələrindən üzübəri bir gün də olsun düşmən tərəf atəşkəsə əməl eləmir. Hər gün kəndimizi, kəndimizdə yerləşən hərbi mövqələrimizi atəşə tuturlar. Özü də sizə onu vurğulayım ki, kiçik çaplı yox, əksər hallarda iri çaplı silahlardan istifadə edirlər. Bu, kəndin içində, ətrafında, ərazisində daha doğrusu olan dərələrə düşən düşmən mərmilərinin yaratdığı böyük çalalardan görünür. Atıqları, silahların səsləri, bir də görürsən, kəndin baş tərəfində evlərin şüşələrini sirkələyir. Düzdür, kəndimizin cəmaatı kəndi tərk eləmir. Tərk eləməyib da, həm yoldan bəri kəndi bir nəfər də olsun belə tərk eləməyib. Ancaq gecələr evində bu cəmaat rahat yata bilmir. Hər an kimisə evinə mərmi düşər qorxusunla yaşayır bu insanlar. Həyətdə evladının İraq olsun, Allah uzaq eləsin, başına mərmi düşər qorxusunla yaşayır bu insanlar. Hər gün bu insanlar məhəllədə işlədiyi yerdə, günlük işləri ilə bağda, bağçada məşğul olduqları yerdə başlarının üstündən düşmən mərmiləri quş kimi uçub gedirlər. Sizə reallığı deyirəm, başımızın üstündən hündürlük məsafəsi evin kırışası qədərdir. Evlərin kırışasına yaxın məsafədə gedirlər. Çox evlərin üstün deşik-deşikdir. Çox evlərin divarları deşik-deşikdir.